Emeçler artist Ayben Saşımova, kızı Aynişan Guliyevanın nişanından görüntülər paylaşıb. Biqaz xəbər verir ki, şəkildə müğənninin qızı ilə yanaşı kürəkəni Batısı Şahına Saşımova və qaynanası yer alıb. Aybəniz paylaşımına bunları qeyd edib. Allah hamının balasını xoşbəxt edəsin. Amma yaman həyəcanlı məsələ imiş evlilik. Özü də söhbət övladdan gedirsə. O gündən yuxum qaçıb, xəbəriniz var? Allah başınıza yetirsin. Allah heç kimin övladını atdığı addından peşman eləməsin. Biz də içində. O gündən telefon susmur. Bütün dostlarım sevinir. Zəng vurub, Aybənin sənin yanındayıq deyirlər. Nə qədər gözəldir dostların sənin üçün bu qədər sevinməsi. Qeyd edək ki, Aynişan İdman müəllimi Kənanla nişanlanıb.